aksiya iştirakçılarına hər hansı bir müdaxilə etmədilər. Biz də danışıq və fikir ver, üzüyün mimikasına fikir ver, keçim qırağa. Ne bir erməni ilə danışır, bunun vidinə fasonuna bax. Təhqir eləmə. Sən eləmə təhqir, sən eləmə təhqir. Sən eləmə. Qorxan adam tatlısan. Sağ gəlin. Yeni ictimaiyyət nümayəndələri gəldi. Yəni biz çalışmışıq ki, kiçik mobil bir qrup olsun. Cənab səfirlə görüşmək istəyirik, hər halda görüşər. Allah qorusun. Allah qorusun. Allah şəhidlərimizin ruhları şad, qazilərimizin canı sağ olsun. Hər zaman Türkiyənin yanındayım. Da Qarabağ. Bu hansı televiziyadır? Kömək eləmiş. 7 gün bizim televiziyadır da hələ mi? Yoxsa 2 gündür şokdayım. 33 şəhid verib Türkiyə. Allah bütün Türk dünyasının başı sağ olsun. Biz Azərbaycan milləti olaraq Türkiyənin yanındayıq. Hər bir xalq öz haqqı uğrunda savaşmalıdır. Məncə savaşı biz sözlə, masalarda aparmalıyıq. Silahla deyil. Silah çox ədalətsiz bir savaşdır. İnsanlığı müdafiə etmək üçün getmişlər. Onlar orada sahibsiz qalan müsəlman çocuqlarını müdafiə etmək üçün getmişlər. Harada haqq varsa, orada biz varıq. Qoy kimsə, petrol ilə ora gələnlər bilsinlər ki, hələ onlar Türk toxmağının acı dadını dadmayıblar. Şəhidlərimizə bir daha Allahdan rəhmət dilər. Yaralı əsgərlərimizə ilahidən can sağlığı arz edirəm. Bu qədər. Mən hesab edirəm ki, siz Azərbaycanın bütün jurnalist aləmini təmsil edirsiniz. Sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun. Yaxşı ki, sizlər varsınız. Hamının dərdin, hamının problemini çatırlası yerə çatdıran jurnalistlərimizə eşq olsun. Var olun. Təşəkkür edirik. Bizə icazə verirsiniz də. Biz keçə Səfir bəylə görüşürük. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik.